İrevan'ın keçmiş meri, parlamentin ex-vitse spikeri, Yergarapa, Könüllülər Birliyinin keçmiş sədr mavini Albert Bazeyan, baş nazir Nikol Paşinyana suiqəst hazırlamaqda şübhəli bilinərək 2 ay müddətinə həbs edilib. Erməni mediası xəbər verir ki, bu barədə onun vəkili Georgi Melikyan sosial şəbəkələrdə məlumat yayıb. Məhkəmə Bazeyan barəsində həbs qəti imkan tədbiri seçilməsi ilə bağlı prokurorun vəsaitini təmin edib. Sonuncu öz günahını boynuna almır və özünü siyasi məhbus hesab edir. Ermənistan Milli Təhlükəsizlik Xidmətinin məlumatına görə Bazeyan və Hərbi Vətənpərvər Səlibçilər Təşkilatının daha 7 üzvü hakimiyyəti qəsb etməyə hazırlaşmaqda ittiham olunur.